Dayı, dayı deyirsiniz hər dəfə. Bu dayızı dəhşət çox istəyirsiniz, hə? Siz nəyinlə əlaqə? Hə? Müsalə. Bunlar niyə dayı, dayı deyirlər hər dəfə? Dayım, dayım, dayım. Əslində, mənim üç dayım var. İkisi Rusiyadadır, biri Masallıdadır. Hamısını eyni istəyirəm. Sadəcə, bu axırıncı dayım, yəqin o deyiləri son beşiydi evdə. Yəni, daha bizə yaxındır, daha tez-tez görürəmdir yəqin onun üçün. Amma onların üçün dayı çoxunu mən nərəm istəyirəm. Görüntüsü gətirilsin ekranlara görə hansı dayıdan söhbət gedir. Anladım ki, çox böyük səhv etmişəm, səni tanıdım günə. Elə bu rəhmətli babaları da muğamat belə həvəskar idi, yaxşı muğamat oxuyardı rəhmətli bunların babaları. Sonra rəhmətli dayıları da elə yüngül toylarda zətdə belə, yəni bir arada dostlar xaişsa deyiləndə oxuyardı rəhmətli dayılardan. Allah onlara baxt versin, talih versin, gözəl göçək. Yaxşı bundan sonra da belənçilərdən də yaxşı parlaq günlər görsün, baxtları, talihləri gətirsin. Onlara lazımdır indi, baxtları, talihləri açılsın, getmək lazımdır. Yaşan uşaqdır, yaxşı uşaqdır. Oxumaqlarını bəyənirsin, oxumaqlarını. Bəli. Uşaqlıq xasiyyətlərin nə bilim, onlar orada, mən burada, mən bilmirəm, mən. Yəni, orada böyüməmişəm ki, onların xasiyyəti. Bu xasiyyətlərimi bilərəm indi. Yəni, anam, nənəm, bacım, qardaşım, bunları başa düşürəm o mənlə. Gəlib deyirlər sənə. Gəlib deyirlər sənə? Bəli, yaxşı nəvələrim var, Allah haqqı. Yox, da belə-belə eləm, ana. Yaxşı nəvələrim var. Yaxşıdır. Yenə qəşəkdir, yaxşıdır. Qəşək, elə. Bunların bir xüsusiyyətləri yaxşıdır ki, yəni ailə canlıdırlar. Yəni, möhkəmdirlər, ailədə möhkəmdirlər. Bir baxın bu gözəlliyə, kimin belə nənəsi var? Bir baxın bu gözəlliyə, kimin belə nənəsi var? Mən onun mahnusunu nə bilim, Türkiyə dili deyir, yəni o, mən onu bilmərim. Mən deyirdim ki, pəncərədən daş gəlir, hay bəri bax, bəri bax. Xumar gözdən yaş gəlir, hay bəri, onu da kürbiydim. Əslində, onların elə hər bir mahallarını xoşum gəlir. Ancaq ən çox sevdiyim mahni Borc ver mahnılarını xoşum gəlir. Mən o bacıların heç birindən inciməmişəm. Heç biri mənə kəm baxmayıb. Həmişə dönə-dönə gəlib yanım. Bundan sonra şən günlər görsün, onlara Allah baxdır, talihlərim versin, geçsinlər. Deyirəm, dayın oğlunu deyəsiz görməmişsiniz, efirdə görmüşsə. Dayın oğlu deyil, dayımın nəvəsidir. Nəvəsidir, hə, görməmişdir. Yox. Nə yaxşı iş gördü, biz göstərdik sizə. Doğru, maşallah. Amma bizə ara sıra sual verəndə sizdə bu istedad ardında hər zaman yadımdan çıxırmı deyim, yoxsa mənim rəhmətli dayım var idi, 24 yaşında səhv eləmirəm, bizə rəhmətə getmişdi, biz çox balacaydı. Onun dəhşət çox gözəl səsi var idi. Yəni, uşaqlıqda xatırlamırdım, sonra kasetlər olur deyə. O kasetlər mamamda var idi, səsini yazmışdılar. Yəni, doğrudan da mənim dayımın səsi çox gözəldir. Yəqin ki, mənim Namik dayımdan xəstəliklə bağlı idi. Xəstəliklə bağlı rəhmətə getdi. Amma doğrudan çox gözəl səsi var idi. Özü də çox yaraşıqlı idi. Deyəsən, nənənizdən o qədər də yaxın deyilsin. Deyil, mən onlarla düşün. Dedi, onlar o yanda, mən bu yanda, belə görürəm. Yəni, biz Rusiyada böyümüşük deyə, nənəmlə, belə deyim də, çox da kontakta girib. Amma yox, belə darxıb eləyəndə nənəmi gətiririk, Bakıda bizlə qalır. Amma o çox qala bilmir Bakıda. Belə deyim də, rayon həyatına daha çox alışqandır.
oranı daha çox sevir, orada daha rahatdır. Biz də ora gec-gec getdiyimiz üçün çox görə bilmirik nənən. Amma belə yox, biz qız nəvələrini sevmir desəz daha doğru olar. Ümumiyyətlə, onun qız nəvələrindən arası yoxdur. Yurtda qalmışlar, evdə qalmışlar. Hələ deyil, görünür ki, əsəbiydi. Hələ getirməlidir. Bir qalıblar, un kisəsi kimi üstümüzdədir. Ümumiyyətlə, qızlar 13-14-15 yaşında ailə həyatı qururlar deyə. Siz artıq günü keçmiş, artıq qozalmış qızlarsınız. Biz onlar üçün evdə qalmışız, artıq qarmışıq, alan yoxdur, baxan yoxdur, getdi bizim qatarımız. Amma yox, belə oğlan nəvələrini daha çox sevir.